Hər vaxtınız xeyir. Qərbi Azərbaycan xronikasının növbəti buraxılışı efirdədir. Müsahibimiz İqtisad Elmləri doktoru, professor, sabiq Maliyyə Naziri Əvəz Ələkbərovdur. Xoş gəlmisiniz. Təşəkkür edirəm. Əvəz müəllim, əvvəlcə Qərbi Azərbaycanda doğulub boya başa çatdığınız yurt yeri barədə tamaşaçılara məlumat verməyinizi istərdik. Doğma el-obay yaddaşınızda hansı xatirələrlə qalıb? Keçmiş adı Krasnoselski rayonudur, ondan qabaq Çəmbərək rayonu olub, indi də Çəmbərəkdir. Bizim kənd Basarkeçər rayonunun axırıncı kəndi, Babacan kəndinin yanında və Çəmbərək rayonunun ən axırıncı kəndi Göyçə kəndi. Göyçə gölündən təqribən kilometr yarım aralı. Çox səfalı, gözəl bir Göyçə idi. Bir tərəfində Göyçə gölü, bir tərəfində gözəl dağlar, yuxarıda alp çəmənliyi, at minməyə yerlər, gözəl güllər, gözəl çiçəklər, sonra bizim insanlar meyvəçilik və kənd təsərrüfatı ilə çox ciddi məşğul idilər. Gözəl tarlalar, taxıl tarlaları, tütün, xiyar, pomidor tərəfdə o vaxtı yetişmirdi xiyar. Gözəl arıçılıq olurdu ki, o balın iyisinə adam bihuş olurdu. Bir 50 kvadrat metrlik bir evə, otağa qoysan, onun iyisi səni tuturdu. Və gözəl balıq. Çox asan idi. Xallı balıq deyirdilər, bir də bəxtəng balığı deyirdilər. Çox rahat əldə eləmək olurdu, əsas da payız aylarında və bütün qonaqlar, bütün Azərbaycandan gələn insanlar, ziyarət edənlər o balığın dadına baxırdılar. O qədər gözəl bulaqlarımız var idi. Qonaqları dəvət edəndə evə yox, bulaq başına dəvət edirlər. Sazla, sözlə, mahni ilə, onları qarşılamaqla, mehribançılıqla və insanlar bir-birinə inanırdılar. Biz erməni görmədik orada. Tək-tək sürücü gələrdi, rayon mərkəzinə və yaxud İrəvana gedəndə görürdük. Yəni, kənd o qədər kompakt, türk, Azərbaycan mənşəli insanlardan 100% ibarət idi ki, heç yerdə erməni dilini biz görməzdik. Və Azərbaycan proqramından dərslər gedirdi, Azərbaycan filmləri nümayişə olunurdu. Bir çox yadımdadır ki, Azərbaycan televiziyası nəsə orada imkan vermirdilər göstərməyə, biz baxırdıq Moskva kanalına. Və gözəl oyunlar, orada futbol oynayırdı, komandalarımız var idi. Novruz bayramının çox gözəl keçirilməsi, biz Bakıdan tələbə olub gedəndə necə bizi qarşılayırdılar, növbəllik. Bugün əmi qonaq eləyir, sabah xala, bürsü gün dostun, çox gözəl 17 yaşında mən çıxdım və indiyə qədər yuxuma gəlir. İnsanlar çox zəkalıdır. Zəkanı mən nə ilə bugün əlaqələndirirəm? Çətinliklər çox idi. Bu çətinlikləri aradan qaldırmaq üçün biz ən birinci vasitə oxumağı götürürdük. Yaxşı yanaşmaq, yaxşı müəllimin dərsinə getmək, qiymətlər yüksək olmaq. Əks təqdirdə kənddə qalıb gərəksən ya tütün becərərdin, ya maldarçılıqla məşğul olardın. Amma ziyalı və bu yolu seçən insanlar ondan getmirdilər. Biz bilirdik ki, gəlib qəbul olub, yüksək qiymətlər alıb, la fərqlənmək ilə diplom alsaq da, biz qayıdıb orada mövqə qazana bilməyəcəyik. Ona görə də biz Bakını və ola bilər çox dostlar, tanışlar, həm yerlər başqa regionlarda seçdilər. İkinci, burada bir çox ciddi məqam ondan ibarətdir ki, bizim valideynlər oxumağa özlərinin savadı yüksək olmasa da birinci önəm verirdilər. Oxumamış çörək yemə, televiziya qadağa qoydular baxmağa, oxumamış, sabaha hazır olmamış çölə çıxma, kinoya getmə və valideyn iclaslarında bir müəllim bunların ünvanına və yaxud şagirdlərin, bizlərin ünvanına bir söz deyəndə valideyn bir ay bizi tənbih eləyirdi. Yəni, böyük tələf var idi, gözəl kitabxanalarımız var idi. Azərbaycanın məşhur adamlarının əksəriyyətini mən orada gördüm. Mirzə İbrahimov kimi adamları gördüm. Hüseyin Arif kimi adamları gördüm. Xalq artistləri yayda gəlirdilər, gözəl konsertlər verirdilər.
çox dəbdəbəli, gözəl belə necə deyim, qəbul keçirilirdi. Sadə kənd adamından, şeiriyyatı bilənlərlə, tələbələrlə burada məktəb çox aktiv fəaliyyət göstərirdi ki, özünün qrupları olurdu, özünün necə deyim, hazırlıq sinifləri olurdu və yaradıcılıq heyəti olurdu ki, öz məharətini bu insanlara göstərsin. Əvəz müəllim, siz vurğuladınız ki, biz burada fərqlənməklə qutarsaq da, qayıtsaq da biz bilirdik ki, orada özümüzə mövqe edə bilməyəcəyik də. Bunun səbəbi nə idi? Bunun səbəbi mən düşünürəm bircə şey idi. Bilirsiniz ki, 1860-1880-ci illərdə indi çox ciddi araşdırmalar gedir. Ümumiyyətlə, Qərbi Azərbaycan o tərəf ümumən azərbaycanlılara məxsus olub. Ermənilər ora sonradan gəliblər, mən bu məsələyə müdaxilə eləyə bilmirəm, bilmərəm, tarixçilər yəqin daha dəqiq sözlərini deyər. İkincisi, həm mən yaşayan o 17 ildə, həm məndən qabaq, həm sonra həmişə ikinci standart olub. Özdə bizə azərbaycanlı demirdilər onu, türk deyirdilər. Yəni, sən ikinci dərəcəlisən, sənin ali təhsilin var, ən sənin böyük vəzifən orta məktəbdə müəllim ola bilərsən. Qalan heç bir yerə, nə maliyyə işinə, nə mühəndis işinə, nə jurnalist işinə və yaxud başqa sahələrə onlar imkan vermirdilər və İrəvanda mənim tanıdığım, mənim bildiyim insanlar bunu görüb, onlar ziyalı olaraq, özlərini göstərərək onlar da qaçıb gəldilər. Yəni, nəinki mümbiş şərait, elə bir siyasət gedirdi ki, bunları qabağa buraxmaq olmaz, bunları sıxışdırmaq lazımdır, bunlara üstünlük vermək olmaz. Özü də biz onların dilini öyrənmirdik. Ya, yəqin qanımızdadır, amma onlar bizim dilimizdə danışırdılar. Rayona, İrəvana gedəndə bütün dövlət orqanları bizim Azərbaycanca sual verirdi, cavabını alırdı. Bizim məktəblərə İrəvandan, rayondan tutaq ki, Maarif şöbəsindən gəlirdilər, Azərbaycanca danışırdılar. Biz gedirik, hərbi komissarlığa gedirdi orada, komissiyadan keçməyə həkimlər, orada işləyən peşəkar insanlar bizlə Azərbaycanca danışırdılar. Ötən əsrdə ermənilər soydaşlarımıza qarşı soyqırımlar, çoxsaylı cinayətlər törədiblər. Sizin rayonun, kəndin timsalında da belə bir faktlar varmı? Mən onu görməmişəm, amma atam dünya görmüş bir kişi idi, uzun ömür yaşadı 90 ilə qədər. Onun dediklərinə görə 1921-ci illərdə çox böyük qırğın olub orada. Bizim kənd tam köçüb oradan. Ancaq sovetlər birləşəndə, yaradılanda bu insanları qaytarıblar və mənim babam da, atamın atası da gəlib Tavuzda o vaxtı dava dərman olmayıb, ciddi həkim nəzarəti olmayıb, istiliyi qalxıb ölüb 26 yaşında. Və sonradan onlar ora qayıdıblar, sonradan onlar orada özlərinə şərait yaradıblar, təzədən 48-ci ildə, 53-cü ildə vaxt da vaxt elə bil ki, biz onlar üçün yaratmışıq, onlar isə mübarizəsini axıra qədər aparıb, biz oradan çıxartmaq uğrunda iş aparıblar. Biz o vaxt çox onu anlamamışıq. 1988-ci il deportasiyasını necə xatırlayırsınız? O illərdə sizin rayonun, kəndin insanları hansı çətinliklərlə, sınaqlarla üz-üzə qalıblar? 1988-ci ildə mən Nazirlər Sovetində, o vaxtı Nazirlər Sovetində növbətçi olurduq ayda bir dəfə, iki dəfə Qərbi Azərbaycanlı olan insanların gəlməyi, yerləşməyi, çətinliklərini biz oturur ağlaya-ağlaya, bax, güzdə ağlamırdıq, amma gecə gedir ağlayırdıq ki, bu insanlar niyə bugünə düşüblər? Və bu minvalla 88-ci ilin fevral-mart ayında Azərbaycan Respublikasının Mərkəzi Komitəsi və Nazirlər Soveti xüsusi vəsiqə ilə məni yolladılar. Deməli, Tavuz Gədəbəy rayonunda azərbaycanlıların qarşısını alaq ki, onlar Bakıya gəlməsinlər. Biz getdik, görüşlər keçirdik, erməni tərəfindən də, o kəndləri gəzdik, gələn adamlarla söhbət elədik, sağ olsun o insanlar çox qayğı göstərdilər gələn o
necə deyim, çətinlik içində olan adamlara, mən onları xatırlayıram. Həmi Tağut cəmaatı, həmi Gədəbəy cəmaatı. Və bu görüşlərdə siz inanın, məndə hardasa bir inan var idi ki, yəqin ki, hələ bunların vicdanı var, bizim insanlar köçməyəcək, qayıdacaqlar. 1988-ci ilin martın 19-u mənim atam-anam Cildə yaşayırdı. Mən rayon icra başçısı o vaxtı demirdilər, rayon icra komitəsinin sədri Zakir müəllim İskəndərov var idi, rəhmətə gedib. Bunun Niva maşınını götürdüm, risk elədim, getdim kəndə, gecə də qaldım orada. Gecə 100-ə qədər insanlar növbə çəkirdilər ki, bizim kəndi yandırarlar, dağıdarlar. Hamısı mənim üstümə gəldi, biz neyiniyək? Mən insanlara deyə bilmədim, qaçın gəlin. Mən deyirdim ki, Sovet hökuməti hələ dağılmayıb, hələ dilimizə də gətirə bilmirdik dağılmağını. Azərbaycan hökuməti sizin arxanızda durub, bir az səbir olun, bir yerdə olun, məlumatları ötürün, burada ermənilərin o çaxnaşmasından sizə qarşı silahlı nəyisə təxribatlı olacaq, onun qarşısını almaq üçün bizə də deyin. Belə bir minvalla səhər durdum, çox belə məyusluqla mən gəldim Gədəbəyə. Olan informasiyanı mən Mərkəzi Komitənin təşkilat şöbəsi vardı, Nazim Məmmədov. Axşam onu ötürdüm, o da mənə dedi ki, məni bir aylıq oraya ezam eləmişdilər, hər gün işləyirdik bu sahədə, harada problem var, harada qarışıqlıq var, gələn adam qəbul olunanlarla ola bilər ziddiyyət olsun, biz bunları aradan götürürdük və polis, prokurorluq orqanları bu iki rayonda da çox çevik işləyirdilər. Və yenə də biz inanırdıq ki, bu problem həll olunacaq, cəmaat qalacaq. Əfsuslar olsun ki, yay aylarına qədər Azərbaycan hökuməti, Vəzirov hökuməti heç bir şey etmədi. O insanlar əgər gəlmək istəyirdilər, həvəsləri də var idisə, onları yerləşdirmək lazım idi Dağlıq Qarabağda. Mən sizi inandırıram, 50-cə min nəfər o insanlar gəlsəydi Dağlıq Qarabağa, bu işlər nizamlanacaqdı. Bu işlərin o insanlar mübariz insanlar idi, zəhmətkeş insanlar idi, torpaqda işləmə həsrətini görən insanlardı. Bunlar bunu eləmədilər, qoxdular bu Azərbaycan rəhbərliyi, hamısını Bakı ətrafına, Sumqayıt ətrafına, biraz Göygöl rayonuna, biraz başqa rayonlara və bu hadisəni elə bil ki, bunlar qəbul etdilər. Artıq oktyabr, noyabr aylarında böyük köç başladı. Böyük çətinliklə atam mənə zəng vurdu, bəs bizi yandırırlar, evdən heç nə çıxarda bilmədik, bilmirik biz neyiniyə, biz öldürə bilərlər. Mən böyük çətinliklə Şəmkirdən böyük bir maşın təşkil edim. Xırda şeyləri atam, anam getdilər, gətirdilər və 25 sot torpaq, meyvə ağaçları, ev iki mərtəbəli deyildi, amma iki otaq, o dövr üçün normal, içində suyu, şəraiti olan evlər ermənilərə qaldı. Sizcə, Sovetlər dövründə Ermənistan iqtisadiyyatının formalaşmasında və inkişafında soydaşlarımızın rolu, əməyi hansı səviyyədə idi? Mən bu məsələnin araşdırmasını çox istəyirəm. Müəyyən təkliflər də vermişik, baxılır. Ermənilərin öz mənbələrinə mən istinad edirəm. Bizim və Rus mənbələrinə, Alman mənbələrinə istinad edirəm. Çox çətinliklə rəqəmlər tapmışam. 1975-76-cı ildə Ermənistanın o vaxtı belə deyirdilər, xalq təsərrüfatı. İndi iqtisadiyyatı biz deyirik. Orada bir neçə rəqəm nə deyir? Deməli, ümumi kənd təsərrüfatı Ermənistanda o illərdə ümumi daxili məhsul, milli məhsulun ümumi ölkədə nə qədər mal istehsal olunur, məhsul, xidmətlər göstərilir. Bunun məcmu həcminin 53%-i kənd təsərrüfatına aiddir. Özlərinin mətbuatıdır. Digər mətbuatda bunlar yazırlar ki, o 53%-də payı olanların içində Azərbaycanların, bizim dostlarımızın, qohumlarımızın, əzizlərimizin payı 83-85%-dir. Deməli, ümumi daxili məhsulun
ölkə üzrə istehsal olunan xidmətlərin həcminin təqribən heç olmasa 35-40%-ına qədər Azərbaycanlıların deməli aiddir. İkinci, bunların öz mənbələri deyir ki, sənaye sahələrində və xidmət sahələrində Azərbaycanlıların payı 13%-dir. Bunu da üstünə gələndə mən düşünürəm ki, Ermənistan iqtisadiyyatında əsas da mis istehsalından bağlı, Qafan rayonunda, digər yeni sahələrlə bağlı bizim insanların orada zəhməti böyük olub. Heç olmasa 40% civarında ümumi daxili məhsulda Azərbaycanın payı olub. Və məndə olan məlumata görə Sputnik vasitəsilə baxdığım müəyyən deməli xəbərlərə, məlumata görə indi Ermənistanda kənd təsərrüfatından bağlı elə imkan yoxdur. Bizim yerlərin çoxu boşdur. Çoxunu onlar bacarmırlar donuzçuluqdan başqa digər maldarçılıq, kənd təsərrüfatı məhsullarının istehsalıyla ancaq bizimkilər məşğul olublar və açıq da desək, o dövrdə həm də Ermənistanın müəyyən işlərində müəyyən bazar qıtlığını Azərbaycan həyata keçirib. Gəncə tərəflərdən, Şəmkir tərəfdən, Qazax tərəfdən aparıblar, satıblar, evlə bu da deməlidir. Mənim düşüncəmə görə Ermənistan insanları, bugünkü hakimiyyəti bunu anlamalıdır. Yəni, Azərbaycanlılar zəhmət keçdi, Azərbaycanlıların burada payı var və gələcək demokratik, ləyaqətli qayıdış olsa, Azərbaycanlılar burada nələr yarada bilər? Ağıllı iqtisadçılar, sosioloqlar, sonra dövlət adamları bunu papaqlarını qabağına qoyub fikirləşməlidirlər. Hazırda Qərbi Azərbaycana qayıdışla bağlı siyasət həyata keçirilir. Çəmbərək rayon icmasının sədri kimi siz, eləcə də ətrafınızda olan insanlar da bu siyasətə dəstək olursunuz. İndiyə kimi Çəmbərək icmasının fəaliyyəti, gördüyü işlər, qarşıya qoyulan vəzifələr barədə nələri xüsusi qeyd edə bilərsiniz? Mən çox böyük məmnuniyyətlə demək istəyirəm ki, bu dediyiniz məsələ dövlət siyasətinin tərkib hissəsidir. Prezident İlham Əliyev ad günündə Qərbi Azərbaycan icmasına gəlmək, ziyalılarla görüşmək və öz baxışlarını, proqramını elan eləmək bizim dünyada yaşayan 55-60 milyon Azərbaycan üçün böyük bir dəstəkdir. Həm də böyük bir siqnaldır. Yəni, həmişə bizə dünya çapında, dünya mətbuatında qara yaxdırırlar. Amma biz qara yaxdırmıyıq. Reallığı ortaya qoymaq üçün gəlin tədbirlər həyata keçirək. Yəni, bizim hansı illərdə nə qədər Azərbaycanlı olub, orada yaşayıb. Niyə bunlar çıxıblar öz başına, bir Azərbaycanlı imkan olsa çıxmazdı. İkincisi, Azərbaycanlılar ümumən orada pis yaşamayıblar. Nə baxımdan? Ailə baxımından, Azərbaycanda İslamçılığın o dövrdə, qadağalı bir dövründə də bizim meçidlərimiz normal işləyib orada. Bizim orada toylarımız, bizim orada bütün belə, necə deyim, kütləvi tədbirlərimiz çox birlik olub orada. Məsələn, mən erməni mətbuatını o gün oxuyuram. Yazır ki, 88-89-cu ildə 148 min Azərbaycanlı tərk eləyib. Absurddur. İcma bu işi təhlil eləyir, tam başa çatdıra bilməyib. Dediyim problemlər hələ ortadadır. Biz sayırıq o 360 min olub. 48-53-cü ildə Aran rayonlarına SSR hakimiyyətinin qərarından bizim azərbaycanlılar köçüb, onların çoxu bir ildə ölüblər. Yəni, o şəraitə uyğunlaşmayıb ölüblər. Amma qalanlar, məsələn, Beyləqan rayonunda nə qədər müasir təsərrüfat yaradıblar, nə qədər yaxşı küçələr, evlər, belə çox samballı şərait yaradıblar. Yəni, bizim insanlar bu işə çox dəqiq yanaşandılar. Və mən düşünürəm ki, həmin illərdə 100 min Sovet hökuməti məcbur eləmişdi insanları. O rəqəm bəlkə 2-3 dəfə artıqdır. Kim sayırdı? Kim baxırdı? Kim nəzarət edirdi? Partiya dövrüydü və o insanlar nə gündən gəliblər?
Onlar insan vaqonlarıyla gəlməyiblər o imişli zonasına. Onlar, üzr istəyirəm, inək daşıyan vaqonlarla, yük daşıyan vaqonlarla, eləsi o gün hörmətli Vaqif Şadlinski deyirdi, 8 sutkiyə gəldik, çıxdıq Acıyalavac. Yəni, bizim bugün ziyalıların, bizim icmamızın, bizim birliyimizin, Cənab Prezidentin tapşırıqlarının icrası olaraq bu məlumatları sivil, dəqiq, istinadlı, mümkünsə də gedək bunu Tiflis arxivindən öyrənək. Sankt-Peterburq, Fransa arxivləri biraz indi çətindir. Yəni, bu işləri biz tədqiq eləməliyik. Bu baxımdan mən də deməli, təyin olunmuşam icma rəhbərliyi tərəfindən Çəmbərək rayon Qərbi Azərbaycan icmasının sədri kimi biz nə etmişik? Biz rayon icmasının idarə heyətini formalaşdırmışıq. Biz xüsusi icma daxilində şuralar formalaşdırmışıq. Qadınlar şurası, gənclər şurası, ziyalılar şurası, beynəlxalq əlaqələr şurası və onların tərkiblərini müəyyən eləmişik. Və burada çox vacib addım nədir? Burada insanların dəstəyi. Yoxsa mən onu təyin edeyim, insanlar onu istəməsin, tanımasın, elə yox. Bütün kəndlərdə, bütün bizim kompakt yaşayan yerlərdə tədbirlər keçirmiş. İnsanların dəstəyi və onların çağırışlarına uyğun biz təyin eləmişik. Məsələn, bir kənddə insanlar istəmirdilər, amma tərifləyirdilər. İnsanlar bunu qəbul etmədi, onlarla işləyəcək. Necə ola bilər? Və indiyə qədər çox böyük işlər gedir. Çoxlu tədbirlərimiz olub. 20 minə qədər Çəmbərək rayonundan gəlmiş, deportasiya məruz qalmış adamların siyasını tutmuşuq. Çox çətinliklə. Hələ burada o 20 min deyil. Mən düşünürəm, o rəqəm çoxdur. Yəni, kim əskəriyə gedib Azərbaycanlılar o regiondan, onlar ora qayıtmıyırlar. Bunların siyasi yoxdur. Kim iş dalınca gedib? Tutaq ki, Rusiya, çoxu Türkiyə gedib, məndə Naxçıvana gedib, bunlar barədə məlumat yoxdur. Kim digər yerlərə gedib, hələ biz məlumatları səhih əldə edə bilməmişik. İkinci tərəfdən, o insanların Cənab Prezidentin çağırışlarına uyğun marifləndirilməsi işi, insanların birgə fəaliyyətinin təşkili və bununla bağlı o qayıdış proqramına insanların dəstəyi. Yəni, bu adi bir şey deyil, bu mürəkkəb bir şey deyil, dünyada belə problemlər var. Amma biz bunu sivil eləmək istəyirik. İlkin biz istəyirik ki, gedək ata-baba qəbrimizi ziyarət eləyək. O bulaqlardan bir su içək. O məktəbə bir, mən qutardığım məktəbə baş çəkək. Gedək 5 dost, indi insanlar dünyasını dəyişib, Allah onlara rəhmət eləsin, o yollara, o dağılan yerlərə, o yeni işlərə bir neçə dəfə baş çəkək. Əgər böyük qayıdış və sivil şəkildə ləyaqətli, təhlükəsiz iş halında baş verərsə, mən bugün hazıram, gedim o həyətimizi normal bir vəziyyətə gətirim, təmir eləyim. Və qardaşlardan, birə nisbətən cavanlardan, birini dilə tutaq, xaiş eləyək, kömək eləyək, geçsin orada yaşasın. Ən azı birinci etapda yayda gedək 2 ay qalaq. Orada yenə də bizim bir 20 yeşik arımız olsun, o balın iyisini yenə görək. Və mən düşünürəm, bunlar baş verəcək. Studiyamıza gəldiyinizə görə təşəkkür edirik. Var olun, görüşmək üzrə. Xatırladım ki, bugünkü müsahibimiz İqtisad Elmləri doktoru, professor, sabiq Maliyyə Naziri Əvəz Ələkbərov idi. Yolumuz Qərbi Azərbaycanadır.